Alo. Alo, sabahınız xeyir. Bəli, bəli. Sağ olun, sağ olun. Necəm qardaş, sənə mən xahiş edirəm. Göydə Allaha yedirə sizə, üstüz sizdən kömək istəyirəm. Bütün Azərbaycan xalqımızdan. Xahiş edirəm sizdən. Mənim o 4 ay balama köməkli eləyəm. Bax, gəlmişəm gündəmə. Körpə şuamı evdə qoş gəlmişəm, ağlar şuamı. Sizdən çox-çox xahiş edirəm. Ay balalarımın qarnını doyururum. Bir dənə mənim ərzaqım yox. Mən çörək pula... Çörek pulundan ötürü gelmişim bu sahiye. Bir manat pulum yok ki ben çörek pulu alam. Allah'a hamd olsun deyirəm. Bak köyde Allah'a yine de deyirəm. Yerde size güvenip ben bu telefona zeng edirəm. Xahiş edirəm. Mənim o ac balalarımın karnını doyururum. Sizden çok çok xahiş edirəm. Neçə evladınız var? 4 evladım var. 3 kızdı, 1 oğlandı. Oğlum bir yaş 2 aylıktı. Kızımdaki o büyük kızının da 10 yaşı var. Allah'a hamd olsun. Ağlar şu an ben 10 yaşında kızın yanına koyup gelmişim. Çörek pul kazanmağa. Çöllerde de göğeyim. Atış kimi. Allah'a hamd olsun. Öz gözümde seslerdi. Bak Allah hakkı. Allah'ın kömeline belki gelip görürsünüz. Gözümün biri hırdalaşıp temiz. Biri de büyük. Allah'a hamd olsun. İmkanım yok ki gidelim hekime. Ben bugün sabah kör oldum. Ben bu 4 balım ortalıkta kalanım. Bir de Allah hakkı. Ben yine de diyorum yüzümü tutup size bir tane sizden göğden Allah'tan yerde de size köme istiyorum. Karşı yerine kurban olun size. Hanım ünvan harada zahmet olmasa diyerdiniz. Kasar rayonu Azad Karakoyunlu kendi. Azad Karakoyunlu kendi. Hanım. Yaxşı hanım. Çalışarım bu günlerim yardım getirelim size. Sağ ol. İnşallah ki bu sesinizi xeyriyyətçi insanlar eşitər və dəstək olarlar. Səsinizə səs verib bugün bizi sizin həyətə yollayarlar. Həqiqətən alım. Yenə də Allaha qurbanım. Allah sənin köməyində dursun, ay Elçin qardaş. Allah sən həməcə deyirəm, darında dursun. Çox sağ olun, çox sağ olun. Allah razı olsun. Sağ olun, qardaş. Sağ olun, sağ olun. İmkanı olan qardaşlar, Allah sizdən razı qalsın. Allah sizləri həmişə var eləsin. İmkan varsa bu anaya köməklik edeyim bu günlərim. 4 övladı ilə çətinlik çəkir donanışıqla bağlı. Kimin imkanı varsa, bax, 5 manat, 10 manat. Elə indi atın kartımıza, elə bu dəqiqə, bax, bu anda gedin bu ailəni tapın, bu ailəyə yardımımızı edək. Xahiş edirəm, səsimizə səs verin. Bu ailəni bu günlərin balalarının qarnını doyurağın. Qoy ana balasını qarnını doyursun. Ümid edirəm ki, bir neçə qardaşımız zəhvuru bugün bizi bu həyətə xanım olan ünvana yollayacaq və onun balalarını bu günlərim qarnını doyuracaq. Allah sizləri həmişə var eləsin. Allah sizləri həmişə ümid yer eləsin, inşallah.